Salam hörmətli izləyicilərimiz, sizə sarayda mərkəzi yoldan 455 metr içəridə gördüyünüz bu 4 otaqlı həyət evi çəkib tanış edirəm. Evimiz 2 sotda tikilib. Həyətinə rahatçılıqla maşınlar daxil ola bilir. Yəni 2-3 maşın yerləşdirmək olar. Baxın. Axıra qədər qoşa daşdım. Kəməri, fundamenti, hər şey qaydasındadır. Bu da evin podvalıdır. Podval rahatçılıqla düşüb hərəkət eləmək mümkündür. Ev paket kupçadır. Rəsmi ipotekaya yararlıdır. Bütün kommunallar çəkilib. Yəni bu evlə çıxışı yəni saray postuna da yaxındır. 2 nömrəli məktəbə də, birinci svitofora da, yəni evi hər tərəfə çıxmaq mümkündür. Bu da koridorumuzdur. Ümumiyyətlə evin kvadratı çox genişdir. Baxın. Bu da sağda. Belə bir 30 kvadratlıq qonaq otağımız var. Qəşəng dekorativ aboylar. Və burada mətbəximiz. Çox gözəl aboylar seçilib. Bir daha qeyd edirəm ki, paket kupçadır. Kimə ki, rəsmi ipoteka ayrılıb, buyurub bu evi əldə edə bilər. Bura bir yataq otağımız. Bura ikinci yataq otağımız. Bütün pəncərələrin qarşısı açıqdır. Günəş işığının qabağı kəsilməyib. Qəşəng gördüyünüz kimi laminat vurulub yerə. Burada bir spalimiz. Və bu da evin hamam otağı. İşıqları yandırmadım. Qaranlıq düşür. Çox sağ olun, xeyirli olsun.